2020-ci ilin fevral ayından sonra koronavirusa görə çıxan qadağalara görə sərhədlər bağlandığına görə mən mağazində demək olar ki, alverim getdikcə təmiz zəiflədi. Hal-hazırda gördüyünüz kimi dükanda bir şey yoxdur. Çünki alıcı qabiliyyəti olmadığına görə mən heç bir yerdən heç nə götürüb sata bilmirəm. Əvvəllər sərhəd açıq olanda Azərbaycandan buraya gələn əhali çox olurdu. Onlara görə bizim alverimizə yaxşı gedirdi, ticarət işlərimizə yaxşı gedirdi. Elə olur ki, daha ki, bəzi firmalardan satışdan sonra ödənişmə şərti ilə məhsullar götürüb satırdıq. Hal-hazırda o heç bir mümkündür. Heç mənim özüm də razı duruyam onu. Çünki alıb kimə satışım. Koronavirusdan qabaq gündə 300-500 var arasında. Ərədə bir 700-800-ə qədər çıxan alverim ola vaxtı. Hal-hazırda gündə heç 20-25 larilik alver eləyə bilmirəm. Bu da ki, heç vaxt mağazin işlətməyə dəyir. Sadəcə olaraq malları satıb, elə fikirləşirəm ki, mən də bağlayaram. Şeyim qalmayıb, az bizlərdə malım qalıb. Gərək onları da satam, hökumətin alovunu ödəyim. Ondan sonra yəqin ki, mən də bağlayasın olacaq mağazini. Sərhəd açıq olan vaxtı həm mağazində alver eləyirdim, həm də ki, bəzi nasırlar var ki, həsli ki, biz Azərbaycana daşınırdı, satırdıq Azərbaycana. Almaniyanın gəlib ikinci əl təkərlərdi. Onlar Azərbaycana satırdı. İki tır, haradasa da 4000-ə yaxın, 4000 ədədə yaxın təkər hal-hazırda həyətdə qalıb. Onlar satılmalı idi Azərbaycana. Gediş gəliş olmadığına görə ancaq bu vəziyyətdədir. Gün ərzində də ki, burada 20-30, hala özünü şey eləsə, 50 laylıq alver olur ya, olmur. Ən çox satıramsa da əzək məhsullarıdır. O da ki, getdikcə alver təmiz zəiflədiyinə görə hökumətdə nalova verəsən var, haradan alver. Heç o qədər malım da yoxdur, mən onu satan böyüləyəm. Məcburam, harca başqa yerdən qazanım oluyor ki, 700 laylıq pul ödəməliyəm hökumətdə nalova görə, mağazinin alverinə görə. Hal-hazırda gəlirim yoxdur. Ancaq bir dənə atam aydan aya 200 lari pensiyalıq və sələm, gələn gəlirim odur. Mağdükarda ki, görürsünüz, burada heç gündəlik ailənin çörə pulunu çıxarda bilmirəm buradan. Yəni, mənə rəqə yaradan bir bağlı.